İsrail Müdafiə Ordusu, İsrail Əks Kəşfiyyatı və Milli Təhlükəsizlik Nazirliyi ötən gecə birgə reydlər keçirib. Terrorçuluq fəaliyyətində iştirakda şübhəli bilinən axtarışda olan 40 nəfər həbs edilib. Saxlanılanlar arasında təxminən 20 nəfər Həmas hərəkatının üzvüdür. Məlumata görə, ümumilikdə oktyabrın 7-sindən indiyədək İsrailin müxtəlif bölgələrində axtarışda olan 360-a yaxın şəxs həbs edilib. Təxminən 210 nəfərin Həmasla əlaqəsinin olduğu qeyd edilib. İsrail Müdafiə Ordusundan bildirilib ki, Həmas və digər Fələstin yaraqlıları Qəzza zolağında 199 nəfəri girov saxlayır. Girov götürənlərin ailələri bununla bağlı artıq məlumatlandırılıblar. Digər məlumatda İsrail Müdafiə Ordusunun Həmasın əsas aparıcı qüvvələrindən olan Nuxbanın komanda mərkəzini dağıtdığı diqqətə çatdırılıb. Son bir neçə saat ərzində onlarla hərbi komandanlıq mərkəzi və mina atan məntəqəsi məhv edilib.